Vətəndarda günlər acı, itirmişəm taxtı, tacı, darda qardaş, darda bacı, anam bacım deyir axı, azad edək Qarabağı. Dağım gedib qarı yoxdu, bağım gedib barı yoxdu, torpağımdan yarı yoxdu. Bura babamın oylağı, azad edək Qarabağı. Şuşam ağlar, Laçın ağlar, Qarqar ağlar, Xaçın ağlar, biz dağlarsız, bizsiz dağlar, ağlar vətənim torpağı, azad edək Qarabağı. Malı bəyli bəysiz qalıb, kösalar köməksiz qalıb, vətənimi düşmən alıb, qan ağlar, İsa bulağı, azad edək Qarabağı. Xocalı qısası qalıb, daşaltı yarası qalıb, şəhidlərin yası qalıb, ulaq vətənin dayağı, azad edək Qarabağı. Bu ağrıya dözmək olmur, bu ağrıyla gəzmək olmur, vətəndən əl üzmək olmur, xarı bülbül bitən bağı, azad edək Qarabağı. Düşmənimiz üzü yalan, ağlayanda gözü yalan, yalan yayır, sözü yalan, dünya sayır, düzü yalan. Məkirlidir, əfi ilan, qəsibkardır, pisləyirəm, mən döyüşə səsləyirəm, sipər edək solu, sağı, azad edək Qarabağı. Azad edək Qarabağı.